Salam hörmətli izləyicilər. Bax, mən indi yaxınlaşmışam. Maşını deməli burnu ilə qabağa park eləyəcəm. Bax, görürsünüz qabağımda bardurdu. İndi maşını qabağa buraxdıqca mən raşotu götürə bilmirəm. Düzdür, böyrümdə də maşın durub. Onun güzgüsü ilə eyniləşdirə bilərəm, saxlaya bilərəm. Amma lap dəqiq raşot, böyrdə maşın olmayanda da raşotu necə götürmək lazımdır ki, maşının qabağı gedib bardura dəyməsin. Mən görürsünüz, bax, sol güzgünü. Sol güzgünün burada altında barduru görəndə, bax, bardur görünəcəkdir. Hələ ki, görünmür, görürsünüz. Bax, indi buraxacam qabağa. Sol güzgünün altında. Bax, görürsünüz, barduru gördüm. Bax, fikir verin, bax, burada, bax, aşağıda. Mən indi çəkirəm, görürsünüz, bardur göründü. Bax, haradasa, indi ancaq mənim güzgümün xətti çatıb bardurun. Deməli ortasına. İndi biraz da verirəm qabağa. Biraz da verirəm qabağa. Bax, görürsünüz. Haradasa çatdı bardurun ortasına. Deməli indi tam maşını saxlayıram. Fikir verin. Bax, önümdəki maşında aralı saxlayıb. O da raşot götürə bilmir. Onun güzgüsü ilə eyniləşdirsəydim, mənim maşınım bardurdan çox aralı qalacaqdı. Yəni, arxa tərəfi sıradan çıxacaqdı. İndi şey qabağa baxaq. Görək nə qədər orada yerimiz var. Görürsünüz, hələ yarım metrdə burada yerimiz var, tam maşını saxladı. Deməli, ancaq belə raşot götürə bilərsiniz ki, maşının qabağı bardura dəyməsin. Bax, bu güzgünün altından, bu güzgünün altından bardur görünəndə saxlayırsınız, bağlaca verirsiniz qabağa. Təşəkkür edirəm, çox sağ olun. Bakı sığorta, yarımçıq yox, tam sığorta.